Oxud kənd şəhidlər xiyabanında təmir bərpa və abadlıq işləri həyata keçirilib. Yeni işıqlandırma sistemi qurulub. Milli qəhrəmanlar Əhmədiyyə və Mikail Cəbrayılovların abidələri təmir olunub. Görülən işlər milli qəhrəman Mikail Cəbrayılovun 65 illiyinə təsadüf edib. Örnəkdir gənclər üçün, vətənpərvərlik ruhunda böyüməsi üçün çox böyük örnəkdir. Ona görə ki, hər birinə minnətdarlığımı bildirirəm. Çox sağ olsunlar ki, yad eləyirlər. Yəni burada şəhidlərimizin xatirəsi, ümumiyyətlə kənd sakinləri istər şəhər əhalisi tərəfindən mütəmadi yad olunur. Bu şəhidlər məzarlığında da mənim atamla babam yəni yan-yana uyuyurlar. Hər iki qəhrəmanın keçdiyi şərəfli ömür yolu isə həm də gənc nəsil üçün bir örnəkdir. Bizim örnək yerimizdir. Bura bizim həqiqi əsl mənada məktəbimizdir. Gənclərə təbliğatımızı qurmalıyıq. Biz məktəblərlə, bütün ictimai təşkilatlarla, hamısıyla birlikdə. Çox böyük fəxrlə mən qürurla deyərəm ki, hər bir Oxud kənd sakini bu milli qəhrəmanlarımızla fəxr edirlər. Dövlətimiz fəxr eləyə bilər ki, onun asayişi çeşiyində duranlar var və onlar yeri gələndə öz zanlarını torpağımız uğrunda fəda etməyə belə hazırdılar. Mən babamdan fəxr eləyirəm. Mənim hər iki babam da qəhrəmandır. Mən bəyəndə əsgər olacağam. Qeyd edək ki, Fransa müqavimət hərəkatı liderlərindən biri, Fransanın milli qəhrəmanı Əhmədiyyə Cəbrayılovun oğlu Mikail Cəbrayılov 1990-cı ildə Xocalı yaxınlığında ermənilərlə atışmada şəhid olub. Polis əməkdaşı olan Mikail Cəbrayılov 1992-ci ildə Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. Gülşən Aslanova, Ruslan Herayev, Ramin Zamanov, Şəki.